Tutmanın növlərindən biri de o. Qarib bəyim, çox üzr istəyirəm. Bir dəqiqə dayanın. Xahiş edirəm, mənim sualıma cavab verin. O məsələdən başlayaq. Siz dediniz ki, indi... Aha, siz indi bildirdiniz ki, bu kız o dərmanları qəbul edir, yata bilir. Vuruldu. Amma Quran surəsini oxuyanda qız sakitləşir və yatır. Gizmən, bu birinci faktdır. Yəni bu birinci faktı artıq ki, təsdiqlənir ki, bu dans qüvvə olduğunu. Yəni niyə görə Quran surə, yəni o bir də ağır iynə təsirləmir. Qurban oldum Allah'a. Bir dənə o Quran surəsi gələn kimi qız sakitləşir. Bir dənə söz deyim müəllim, olar mı? Çox maraqlı. Bu ən sıxlısı namaz qılanda belə olubdur. Namaz qılanda dəstəmadan sol tərəfə yıxıb həmişə. Aha. Artıq məlumdur yəni. Yanına gedir, deyir, məni çağırırlar. Ondan bir üstə iğnə vurulandan yatmayıb dizim üstünə. Ürəyimdə Allahu Əkbər olmuşam başın üstündə, sağ əlimi qoyub üstünə. Aha. Bunu heç mənim bölümdəki heç ağzımı açılmasa, bu da heç kim bilməz nə danışıram. Əlini götürüb başını sökə oxumaq. Qızımız inanır ki, sağalacaq. Özündən soruşaq, siz inanırsınız ki, sağalacaqsınız. Onda böyük formada inamsızlıq var. Hə? Necə? İnanmırsınız ki, sağalacaqsınız? Yox. Niyə qızım? Bir dəqiqə deyin. Cinlərini qaldırmışıq Öcə, Gizm müəllim. Hə? Jon cinlərini biz oyatmışıq. Gizm müəllim, bir dəqiqə. Öcə burada Öcə çox istənir, özünü deyir. Bəlkə hücum da eləyə bilər bizə. Yox, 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 siz Allah belə şeylər olmaz. Ha, bir gəlmə. Baxdan Həsən bəyə də müşahidə aparıram, xanıma da. Həsən bəyin hərəkətlərinə xanım çox pis qıcıqlandırıcı hərəkətlər, reaksiya verir. Həsən nəyinir ki bəyəm? Hə, hə, hə. Mən Həsən bəyə də müşahidə altında saxlayıram, xanımı da. Xanım Həsən bəyin hərəkətlərinə çox aqressiv reaksiya verir. Mən hətta burada oturmağa qorxuram. Yəni onun cinlərini oyatdım mən? Bəli. Onu oyatdım. Xanımın cinlərini oyadıbdı. Xanımın içərisində hal-hazırda cin var. Bir dəqiqə xahiş edirəm. Çox üzr istəyirəm. Biz reklamlara ayrılırıq Sabir müəllim. Reklamlara ayrılırıq. Reklamlardan sonra söhbətimizi davam etdirərik. Reklamlara ayrılırıq. Reklamlardan sonra söhbətimizi davam etdirərik. Mən həyatımda belə şeylər görməmişdim və bu